إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد. Və Allah Subhanahu Taala insanı yaratmış və insanı yaratmaqda bir qaya qoymuşdur. İnsanın yaradılış qayəsi Allaha ibadət etmək və ona heç bir şeyi şərik qoşmamaqdır. Necə Allah Taala buyurur ki, mən cinləri və insanları yaratdım ki, mənə ibadət etsinlər. Yəni, ibadətdə məni təkliləşdirsinlər. Necə ki, Abdullah İbn Abbas radiyallahu anh bu ayə barədə buyurur. Və Allah Taala bizdən qulluğun gerçəkliyini istəyir. İnsan nə qədər istəyirsə ki, Allah dərgahında onun kəraməti ucalsın, cənnətdəki məqamı böyüsün, bir o qədər qulluğun gerçəkləşdirməlidir. Və insan Allahla öz arasında olan əlaqəni nə qədər sıx edərsə, o qulluğu həqiqi şəkildə gerçəkləşdirərsə, hansı ki Allah Taala bizdən bunu istəyir, yəni haqqı ilə qulluğu istəyir, ona görə başqa bir ayda Allah Taala buyurur ki, ey iman gətirənlər, Allahdan haqqı ilə qorxun. Allahdan haqqı ilə qorxun. Baxmayaraq, insan lə iləhə illallah deməklə, İslamın rükunlarını yerinə yetirməklə, artıq üzərinə vacib olanı yerinə yetirmiş olur. Lakin bununla da kifayətlənməməlidir. Məhz onun tohidinin, imanının kamilliyindəndir və vacibliyindəndir ki, neynəsin? O qulluğu gerçəkləşdirsin. Allahdan olan, Allah olan qorxusun, gerçəkləşdirsin. Və beləcə bunu bütün əməllərində, daha ki, əvvəlindən dediyimiz imanından, İslamından, təqvasından tutmuş bütün əməllərində, istəyir qəlb əməlləri olsun, istəyir dillə olsun, istəyirsə də əzalarla. Hamısında qulluğun neyin əməlidir? Gerçəkləşdirməlidir. O qəlb əməllərindən də biri odur ki, hansı ki əzalara da təzahür edir, Allaha təvəkkül etmək. Və Allah Taala bizdən də təvəkkülü gerçəyi ilə istəyir, haqqı ilə istəyir. Və sadəcə Allaha təvəkkül etdim belə yetərli deyil. Qul Allaha yəqinliklə təvəkkül etməlidir. Və ona tam sadiqliklə etimad göstərib işlərin Allaha buraxmalıdır. Həqiqi təvəkkül də məhz budur. Və belə olduğu halda Allah Taala da həmin quluna yetər. Necə ki, Uca Allah buyurur ki, Qurani Kərimdə kim Allaha təvəkkül edərsə, Allah da ona yetər, kifayət edər. Ona doğru yol göstərməkdə kifayət edər. Onun işlərini hasanlaşdırmaqda ona yetər, onu düşmənlərdən qorumaqda ona yetər, şeytanın, nəfsinin və havasının şərrinə uymaqdan ona yetər və beləcə hər bir şərdən Allah Taala ona yetər və hər bir köməyin, işin, arzusun Allah Taala onun yerinə yetirməkdə ona yetər. Yetər ki, insan neynəsin? Allaha yəqinliklə təvəkkül eləsin. Və belə olduğu halda artıq təvəkkülü gerçəkləşdirmiş olur. Və Allaha gerçəyi bir şəkildə ibadət etmiş olur. Çünki təvəkkül ən böyük, ən əzəmətli ibadətlərdən sayılır. Təvəkkül özü geniş məfhumdur. Bu qədər kifayət qədər danışmaq olar, hansı ki danışılıb da. Lakin bugün istəyirik təvəkkül barədə toxunaq. İnsan Rəbbi ilə olan təvəkkülü gerçəkləşdirməsi və bunun səmərəsinin hasil olması. Əgər insan Allahla arasında olan o bağı, təvəkkül bağı nə qədər möhkəm edərsə, nə qədər yəqinliklə edərsə, onun səmərəsi də bir o qədər olar. Onun səmərəsi də bir o qədər olar. Yəni, təvəkkülün müqabili, əcri Allahın ona yetməsidir. Və bu təvəkkülün dərəcəsi nə qədər olarsa, Allahın ona kifayət etməsi bir o qədər olar. Qurani Kərimdə Allah Taala bizə kifayət qədər peyğəmbərlərin qıssalarından danışır. Və onların Allaha olan etimadından, yəqinliyindən, təvəkkülündən sonra Allah Taala onlara hansı şəkildə kömək olması, çıxış yolu qoyması və onlara böyük kəramətlər verməsi də bizim üçün nədir? Açıq-aşkar bir ibrətdir. Məsələn, baxanda Qur'an-ı Kerimdə bu hadisələrdən məsələn biri olaraq Kəf hadisəsi hansı ki onlar Allaha təvəkkül etdilər və Allaha sığındılar. Qövmünün şərrindən qaçdılar
və hamınızın oxuduğu kimi, bildiyi kimi Allah Taala onlara hansı böyük bir kəraməti verdi. Neçə illər, uzun illər onları yatsızdırdıqdan sonra onları yenidən ayıltdı. Hansı ki onları qovub yurdundan çıxardan müşrik bir qövmü artıq İslam diyarına çevirdikdən sonra onları diriltdi və onları bu əzəmətli bir mükafatla dəyərləndirdi qullar arasında. Və beləcə, qardaşlar, bu barədə Quran-ı Kərimdə qıssalar çoxdur. Və başqa bir misal, Musa əleyhissalamın anasının təvəkküllün mükafatı. Hansı ki, bu doğrudan da çox əzəmətli bir hadisədir. Və insan burada, insanın təvəkkülünə görə, Allahın ona yetməsindən insan heyrətə gəlməyə bilmir. Baxın, qadın, zəif bir məxluq və Firavun kimi bir əzazilin əsarətində yaşayan, lakin Allaha etdiyi təvəkküldən dolayı görün Allah Taala onu necə qiymətləndirdi. Məsələn, Allah Taala Quran-ı Kərimdə buyurur ki, biz bir daha sənə nemət verdik. Bir daha sənə minnət etdik. Musa əleyhissalama xitaban buyurur və deyir ki, beləcə bir zaman biz sənin anana vəhy etdik ki, səni tabuta qoyub çaya atsın. O vaxt bilirsiniz, Firavuna sehirbazlar demişdilər ki, elə bir oğlan dünyaya gələcək ki, səni o öldürəcək. Bən İsraildən bir oğlan dünyaya gələcək və o səni öldürəcək. Və Firavun da öz növbəsində neynədi? O cür nə əzazir Firavun, lakin qorxaqlığından dolayı, acizliyindən dolayı neynədi? Uşaqlardan, körpə uşaqlardan intiqam almağa başladı. Və başladı oğlan uşaqları öldürməyə və qızları buraxmağa. Bu barədə Allah Taala da Bəni İsrailə öz minnətin və nemətin xatırladaraq Quran-ı Kərimdə bir neçə yerdə buyurur ki, bir zaman biz sizə nicat verdi, o zaman ki, Firavun və onun əhli sizin kişilərinizi öldürüb qadınlarınızı buraxırdılar, tərk edirdilər. Və Firavun bu qorxudan dolayı oğlan uşaqlarını öldürürdü. Və Musa əleyhissalamın anası da oğlan uşağı dünyaya gətirdi və bundan qorxurdu. Və bundan qorxurdu ki, Firavun əskərləri bilsələr, gəlib o uşağı da neynəyəcəklər? Öldürəcəklər. Lakin Allah subhanahu ta'ala onun anasına vəhy etdi, yəni təfsirçilər deyir ki, ilham etdi. Vəhy, yəni ki, ilham etdi. Vəhyin də bir çox növləri var. Vəhy lüğətdə işarət deməkdir, surətli işarət deməkdir və şəriətdə də bilirsiniz, Allah ta'ala Cəbrəl aleyhissalam vasitəsilə öz peyğəmbərlərinə göndərdiyi risalətdir, xəbərlərdir və irşaddır. Və bunun da öz qisimləri var, növləri var, mövzumuz deyil. Burada Allah Taala kəramət olaraq Musa əleyhissalamın anasının qəlbinə ilham etdi ki, o uşağı tabuta qoyub çaya atsın. Və Allah Taala buyurur ki, çaya atsın və çayın dalğaları onu sahilə aparsın və mənim və onun düşməni onu götürsün. Musa əleyhissalamın anası neynədi? Allaha təvəkkül edərək, Allaha inanaraq, Allaha güvənərək uşağı Allahın ona əmr etdiyi bir şəkildə tabuta qoyub çaya buraxdı. Və Allah Taala da vədinə xilaf çıxmayaraq, necə ki hər zaman olduğu kimi Allahın və Musanın düşməninin qapısına apardı, çıxartdı. Və bu da yenə hamımıza bəlli olan bir qıssadır ki, o zaman ki Firavunun zövcəsi o uşağı tapır və gətirir Firavuna və deyir ki, ola bilsin ki bu uşaq bizə fayda versin. Ola bilsin ki, bu uşaq bizə fayda versin və həqiqətdə də uşaq onlara fayda gətirir. Onlara haqq yola irşad edir, ona peyğəmbərlik veriləndən sonra və beləcə götürürlər, həmin uşağı özləri bəsləyib saxlayırlar. Və nəinki bu qədər, Allah Taala Musaya bütün anaların döşün haram edir. Bütün qadınların döşün haram edir. Nə qədər edirlərsə, heç kimin döşündən süd əmmir. Və bu da Allah Taalanın Musanın anasına verdiyi bir vəd idi və onun təvəkkülünə və yəqinliyindən dolayı ona aid bir kəramət idi. Və Allah Taala buyurur ki, və sənin bacın da onların arasında gəzdi və onlara dedi ki, sizi elə bir adama yönəldinmi ki, ona kəfil dursun, yəni o uşağı yedizdirsin? Dedilər, bəli. Və götürür onları uşaqla birlikdə anasına yönəldir və anası götürəndən sonra başlayır anasının südün əmməyə. Və beləcə Firavun və onun əyanı neynirlər? O uşağa, anasına ondan dolayı ücrə verirlər. Ondan dolayı pul da verirlər ki, onu əmizdirsin. Və Allah Taala dedi ki, biz bunu etdik ki, qoy onun gözləri aydın olsun.
Və beləcə öz uşağına qovuşur və öz uşağını yedizdirir, əzizləyir, özü böyüdür və bundan da dolayı nə edir? Hələ bir pul da alır. İndi baxın, əziz qardaşlar, zəif bir qadın, əsarətdə yaşayan bir qadın, Firon kimi əzazilin əsarətində yaşayan bir qadın, lakin etdiyi yəqinlikdən dolayı, Allaha inanaraq, güvənərək, ona etimad etdiyindən dolayı, görün Allah Taala ona nə qədər böyük bir kəramət verdi. Və onu hələ bu dünyadaykən nə elədi? Mükafatlandırdı. Və bu qıssada ən böyük dərs də elə bundan ibarətdir. Baxın, zəif bir insanı o cür nə əzazil, hansı ki hər bir əzazillikdə insanlar Firavunu misal çəkirlər. Lakin buna baxmayaraq Allah Taala tədbir görənlərin ən xeyirlisidir. Onlar hilə qurdular, Allah isə onların hiləsinə qarşı tədbir qurdu. Və bu da Allahın qurduğu tədbirlərdən biridir. Allahın məkirlərindən biridir düşmənlərinə qarşı. Elə bir şəkildə Allah Taala onlara məkir qurur ki, və onlar bunun qarşısında aciz qalırlar. Nə qədər gücləri, qüvvətləri olsa belə və qarşı tərəf nə qədər aciz və zəif olsa da. Yetər ki, Allaha təvəkkül etsinlər və Allah da onlara yetmiş olar. Görün, bu qadına Allah Taala necə kömək oldu. Və belə bir söz var, siqa billəh. İnsan Allahla siqa olması, yəni Allaha etimad etməsi, Allaha güvənməsi, başqa sözlə desək, Allah barədə gözəl zənn etməsi. Necə qudsi hədisdə Uca Allah buyurur ki, qulum mənimlə necə zənn edirsə, mən də ona qarşı eləyəm. Yetər ki, insan Allah barədə zənnin gözəlləşdirsin və tam yəqinliklə işlərin Allaha buraxıb ona təvəkkül etsin. Və belə olduğu təqdirdə, əziz qardaşlar, ola bilməz ki, Allah Taala ona yetməsin. Ola bilməz ki, Allah Taala ona kömək olmasın. Onun işlərini asanlaşdırmasın və onu düşmənlərin şərrindən qorumuş olmasın. İnsan zəif də ola bilər, aciz də ola bilər, xəstə də ola bilər. Lakin onun o qəlbindəki güc, qüvvət bütün o zəifliklərin nə edir? Öncəliyir. Önə keçir, üstəliyir. Və həmin o qəlb gücü ilə, hansı ki o qəlb gücü dedikdə, yəni Allahla arasında olan o inam, o güvən, Allaha güvənməsi, Allahın ona yetməsinə yəqinliklə inanması, necə ki o zəif qadın Allaha inandı, Allaha güvəndi. Allah ona deyəndə ki, at çaya və o Allaha inanaraq, ümid edərək, təvəkkül edərək nə elədi? Uşağın tabuta qoyub, içində dedi, bəzi rivayətlərdə gəlir, timsahlar üzən çaya atdı. Yəni təsəvvür edin, hər kəs özün qoya bilər bu vəziyyətə, bu hala Musa əleyhissalamın anasının yerinə kim öz körpə uşağını gətirib tabutun içinə qoyub çaya atar? Yalnız qəlbi ilə, yəqinliklə Allaha inanan insanlar istisna olmaqla. Və doğrudan da bu ağır bir imtihan idi. Çətin bir imtihan idi, lakin o qadın olsa belə onun qəlbi güclü idi. Allaha olan etimadı güclü idi. Ona görə də uca Allah Taala həni onu bu dünyada izzətləndirdi, mükafatlandırdı. İzzət dedikcə, yəni Quran-ı Kərimdə onu zikr etdi. Quran-ı Kərim, qardaşlar, Peyğəmbərimizə sallallahu aleyhi və səlləmə verilən kitabdır ki, Allah Taala onu qiyamətə qədər qoruyacaq və qiyamətə qədər möminlərin dilində tilavət olacaq və bu tilavətlə insanlar Allaha yaxınlaşmağı qəsd edəcək, yəni bununla ibadət edəcəklər. Təsəvvür edin ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ən şərafətli və ən üstün Peyğəmbər və onun ümməti ümmətlərin ən xeyirlisi və ən önə çıxarılmışı bir ümmət olaraq Musa əleyhissalamın anasını daima Quran-ı Kərimdə anaraq, onun hadisəsini oxuyaraq Allaha ibadət edirlər. Məhz o qadına verilən ən böyük mükafat da onun Quran-ı Kərimdə zikr olunmasıdır. Onun Quran-ı Kərimdə zikr olunmasıdır. Bu elə belə zikir deyil, qardaşlar. Elə belə zikir deyil. Bu zikirlə insanlar ibadət edir. Bu zikirlə, bu hədisə ilə insanlar qəlbin gücləndirir. İnsanlar dərs alır, ibrət alır. Təsəvvür edin ki, görün o insanın nə qədər savablar gedir ki, bütün möminlər, bütün müsəlmanlar o hadisəni, o qissəni oxuyaraq, xatırlayaraq, anaraq bundan ibrət alır, güc alırlar. Və yəqinlik tapırlar özlərində. Çünki insanlar qissələrlə ibrət alır. Allah Taala qissələri bizim üçün ibrət olaraq indirib Qurani Kərimdə. Və buna da kim səbəbkar olubsa,
onlar buna görə qiyamətə qədər savab qazanacaqlar. Və bu da insanın mübarəkliyindən irəli gəlir. Və o mübarəkliyi, o bərəkəti insana verən də onun gücüdür, qəlbində olan iman gücüdür. Ki, yəqinliklə Allaha təvəkkül etdi və uca Allah da onu lazımınca və heç bir əməl edənin əməlin zay etmədən mükafatlandırdığı kimi Musa aleyhisselamın anasını da o şəkildə mükafatlandırdı. Və beləcə insanlar da bu günləri və daima bunun özü özlərində və ətrafındakı insanlar arasında şahid olurlar. Görürsən, insan işində hər hansı bir haram olur və yaxud da hər hansı bir zalimin zülmünə məruz qalır və seçim qarşısında qalır. Seçim qarşısında qalır. Və bu zaman o kəslər, ağıl sahibləri ki, imanı, yəqinliyi, həqiqi etimadı və Allaha işləri buraxmağı və Allaha güvəni özlərində toplayaraq işləri Allaha buraxırlar. Vəz ki, möminlərin sifətlərindən də Allah da onların dilindən deyir ki, biz işimizi Allaha buraxdıq. Bunu buraxaraq neynirlər? Bu gücü özlərində göstərmiş olurlar. Və həqiqətən, vallahi ki, qardaşlar, ən böyük xoşbəxtliyi odur ki, bu dünyada insana verilib, insanın qəlb rahatlığı olmasın. İnsanın qəlb rahatlığı olmasın. Və insan yalnız bu şəkildə qəlb rahatı ola bilər. Peyğəmbər sallallahu aleyhi ve sellem deyəndə ki, həqiqətən möminin işi təəccüblidir. Hər bir halı onun üçün xeyirlidir. Başına bir müsibət gəldikdə səbr edir, onun üçün xeyirlidir. Başına bir xeyir iş gəldikdə şükür edir, bu onun üçün xeyirlidir. Və bu yalnız mömin üçündür, başqası üçün deyil. Niyə görə deyil mömin üçündür? Yəni iman gətirən üçün. Mömin iman gətirən deməkdir, iman edən deməkdir. Və iman da qəlbi bir şeydir. Və bu yalnız möminə xas olan bir şeydir. Və bu şey kimin qəlbində varsa, artıq o kəs səadət içindədir. O kəs daima qəlbi rahatdır. Gözəl həyat yaşayır. Ona görə Allah Taala Qurani Kərimdə başqa bir ayda buyurur ki, istər kişi olsun, istər qadın olsun, mömin olduğu halda salih əməllər edərsə, biz ona gözəl bir həyat bəxş edərik. Mömin olduğu halda, yəni qəlbində iman olduğu halda, salih əməllər edərsə və o əməllərin ən böyüklərindən biri də qardaşlar Allaha təvəkkül eləməkdir. Həqiqətən də qəlb əməlləri əzəmətli bir əməllərdir, əzəmətli ibadətlərdir. Məhz salihlərin, peyğəmbərlərin, siddiqlərin, şəhidlərin salih o dərəcəyə çatmalarına da əsas səbəb onların qəlb əməlləri olmuşdur. İbrahim əleyhissalamı oda atıldığı zaman hansı əməli ucaltdı? O zaman ki, Cəbrail əleyhissalam gəlir və İbrahim əleyhissalam yəqinliklə bilirdi ki, onu göndərən uca Allahdır. Kömək təqdim etdikdə İbrahim əleyhissalama, İbrahim əleyhissalam deyir ki, Allah mənə yetər. Məyər bu sözü onun dilinə gətirən qəlbindəki iman və Allaha olan etimadı deyildirmi? Allah taala ona yetmək, odu onun üçün sərinlik etməsi və salamat etməsi də onun qəlb əməli olan təvəkkülünün dünyadakı bir mükafatı idi. Allah taala bədən insanlara kəramət olaraq dünyada qoyduğu o qanunları dəyişir. Allah taala dünyada qoyduğu sünnəti qanunlardan biri odur ki, odun yandırması. Od yandıran bir şeydir. Allah taala belə yaradı, belə bir qanun qoyub. Lakin bəzi insanlara olan kəramətindən o qanunları dəyişir. Və ağla gəlməz bir şeydir ki, od nəinki yandırmasın, sərin və salamat bir məxluqa çevrilsin. Və həmçinin bıçağın kəsməsi, bıçağın, qılıncın adəti kəsməkdir. Lakin Allah Taala İbrahim əleyhissalama və İsmail əleyhissalama olan kəramətindən bıçağa haram etdi, qadağan etdi ki, o yumşaq əti, o yumşaq dərini kəssin. Səbəb? İbrahim əleyhissalamın və İsmail əleyhissalamın qəlbindəki o yəqinlik, təvhid və təvəkkül. Və Allah Taalanın bu qanunların dəyişməsi hamısı insanların qəlbində olan iman gücünə görə idi, əziz qardaşlar. Və beləcə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm səhabələrlə nə qədər buna hadisə dəlillər var. Onların döyüşdə az olması, zəif olması, lakin Allah Taala onlara qələbə, uğur, zəfər bəxş etməsi, neçə yüz illik tarixi olan imperiyaları onların ayağı altına yıxması, hamısı onların iman gücünə görə idi. O vaxt o ərəblərin nə nefti var idi, nə də pulları var idi. Lakin o vaxt onların qəlbində iman gücü var idi.
iman gücü var idi. Ona görə Allah Teala onlara böyük uğurları və zəfərləri verdi. Və həmişə də izzəti axtaranda müsəlman imanında axtarmalıdır. Təvəkkülündə axtarmalıdır. Allahla arasında olan o bağda əlaqədə axtarmalıdır. Daha başqa dünyavi şeylərdə deyil. Necə ki, Ömər bin Xattab radiyallahu anhu buyurur ki, biz elə bir qövm idik ki, Allah Teala bizi İslamla izzətləndirdi. Və əgər bir izzəti İslamdan başqa bir şeydə axtarsa, Allah Teala bizim üzərimizə zillət çöktürər. İzzət insanın imanındadır. İnsanın Allaha bağlılığındadır. Və uca Allahdan istəyirəm ki, bizlərin qəlbimizi özünə bağlasın və yalnız və yalnız Allaha güvənib, ona etimad edib, bütün işlərin Allaha buraxan qullarından etsin və Allahdan da istəyirəm bunun mükafatı olaraq bu dünyada bizə yetsin, bizə kifayət etsin, axirətdə isə bizləri ağacları altından çaylar axan cənnətlərlə mükafatlandırsın, ən doğrusun bilən Allahdır. Və axiru da'vana ən elhamdülillahi rabbil aləmin. والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين